Yox, mənim Wi-Fi-mın parolum qırıblar. Bu madam, madam yox, bu modem yoxdur. Modemdə olaraq o. Mən orada gizli qoymuşdum, paşik yazdırmışdım. Parol da öz mobil nömrəmi 398-99-100 qoymuşdum. Kimsə qırıblar orada, poisk verəndə paşik gəlmir, orada pis-pis şeylər gəlir. Pis-pis sözlər yəni çıxır. Elə o gün anaya deyil ki, paşik bu internetimiz nədirsə yaxşı tutmur. Mən də bir usta çağırdım gəlsin qayırsın. Usta da gəldi deyil ki, sən parolu qırıflar kimsə girir. Sizə deyim ki, elə bizim Wi-Fi ilə bizdən başqa hamı girirmiş. Sadəcə puluymuş maya girən. Elə bir pulumu mən ödürmüşəm, qonşularda da girirmişlər də belə. Çox zəif idi, ona görə şübhələndik. Elə bir YouTube-a baxmaq istəyirsənsə, 3 saat qabaq girməlisən ki, o gələ çata da.